بسم الله الرحمن الرحيم. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليمًا كثيرًا إلى يوم الدين. أما بعد، أعزائي qardaşlarım, hamınızı eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Bugünkü mövzumuza başlamamışdan qabaq hamımıza bir neçə sual vermək istəyirəm. Niyə müsəlmanların bir çoxu qəlbinin sərtləşdiyindən şikayət edir? Niyə onlar Allahdan uzaqlaşdıqlarını hiss edirlər? Niyə onlar imanın şirinliyini dadmaq həsrətindədirlər? Niyə onlara xəlvətdə Allahı yad edib göz yaşı axıtmaq nəsib olmur? Niyə onların qəlbi Quran ayələrini eşitdikdə yumşalmır? Cavab çox sadədir. Çünki Quran oxumurlar. Vallahi, bəzən olub, məclisdə adama sual vermişik ki, neçə ildir İslamdasan? Deyib filan qədər. Quranı neçə dəfə oxumusan? Başını aşağı salıb deyib ki, heç neçə dəfə. Bu sualımız Quranın sadəcə tərcüməsini öz ana dilində oxuyub oxumaqdan da gedir. Ərəbcə isə ümumiyyətlə oxuya bilən adam azdır. Müsəlmanın Quransız həyatı balığın susuz həyatına bənziyir. Quran oxumayan qəlb getdikcə sərtləşib, axırda tamamilə daşlaşır. Elə isə siz Allahdan uzaqlaşdığınızı, imanın şirinliyini dadmadığınızı, ayə eşitdikdə qəlbinizin titrəmədiyini, gözlərinizin də yaşla dolmadığını görsəniz, sadə dildə desək, qəlbinizin daşlaşdığını hiss etsəniz, onu əritməyə tələsin. Tələsin ki, ölüm sizi yaxaladıqda deməyəsiz ki, kəş həyata qaydaydım, çoxlu Quran oxuyaydım. Daşlaşmış qəlbi əritmək üçün isə Quran oxumaq lazımdır. Çünki Quranın gücü barədə, təsiri barədə Uca Allah buyurur, Ləv ənzəlnə hədəl Quran alə cəbəlin, لَرَأَيْتَهُ خَاشِعًا مُتَصَدِّعًا مِنْ خَشْيَةِ اللَّهِ وَتِلْكَ الْأَمْثَالُ نَضْرِبُهَا لِلنَّاسِ لَعَلَّهُمْ يَتَفَكَّرُونَ Əgər biz bu Qur'anı dağa nazil etsəydi, sən onun Allahın qorxusundan boyun əyib parça-parça olduğunu görərdin. Biz bu misalları insanlar üçün çəkirik ki, bəlkə fikirləşələr. Demək, daşlaşmış qəlbi yumşatmaq üçün Quran oxumaq gərəkdir. Hərçənd, hər şeyə qadir olan Allah insan üçün Quranı oxuyub yada salmağı asanlaşdırır, lakin onu oxuyan çox azdır. Diqqət edin, Əl-Qəmər surəsində 4 yerdə eyni ayə təkrar edilir. Uca Allah buyurur, وَلَقَدْ يَسَّرْنَا الْقُرْآنَ لِذِّكْرِ فَهَلْ مِنْ مُدَّكِرِ Biz Quranı yada salmaq üçün asanlaşdırdıq. Heç yada salan varmı? Yaxşı, bəs ne edək ki, son nəfəsimizə dək, gündəlik olaraq Quran oxumağa həvəsimiz olsun. Bunun üçün Quran oxumağın fəzilətini bilməliyik. Elə buna görə də biz qərara gəldik ki, bugün Quranın fəzilətindən danışaq. Quranın fəzilətinə dair bəzi ayə və hədisləri zikr edək. Birincisi, Uca Allah buyurur, həqiqətən bu Quran haqqı batildən ayırd edən bir kəlamdır. Özünüzə bir sual verin, qardaşlar. Oğru da elə bilir ki, doğrudur. Zinakar da, qumarbaz da, içki içən də, rüşvətxor da, hamısı elə bilir, haqqdır. Öz əməlinə bəraət qazandırır.
Yaxşı, haqqı batildən nə ilə ayırd edək? Meyar nədir? Əlbəttə ki, Allahın kitabı. Allahın kitabını oxumayan, ondan xəbəri olmayan adam necə deyə bilər ki, mən haqqı batildən ayırd edə bilirəm? Əməllərimin hamısı haqqdır. Demək, haqqı batildən ayırd etmək üçün bu müqəddəs kitabı təkrar-təkrar oxumaq gərəkdir. İkinci ayə. Biz bu Quranda möminlər üçün şəfa və mərhəmət nazil etdik. Həqiqi mənada şəfadır. Həqiqi mənada. Bunu təcrübədən keçirən insanlar bilir. İmam Buxarinin səhihində rəvayət edilmiş hədisdə deyilir ki, bir nəfərə əqrəb sancır və sahabilərdən biri ona əlini həmin o yaranın üstünə qoyub Fatihə surəsini oxuyur. Yara sağalır. Bu möcüzədir, qardaşlar. Quran-ı Kərimin vasitəsilə şəfa tapmaq həqiqətdir. Bu da özü-özlüyündə bir fəzilətdir. Nə qədər çox Quran oxusan, sənin sağlamlığına faydası olacaq ki, zərər olmayacaq. Üçüncü fəzilət. Yenə Allahın kəlamı buyurur ki, bu bizim nazil etdiyimiz mübarək bir kitabdır. Bilirsiniz, nə deməkdir bu? Yəni, bu kitab harada oxunursa, xüsusilə hansı evdə oxunursa, Allah subhanahu teala o evə bərəkət nazil edir. Buna da dəlil olaraq, bu ayəyə izah olaraq bir hədisi xatırlamaq olar. Hədisdə Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, Quran oxuyun. Çünki qiyamət günü Quran gəlib, özününkülərin, yəni onu oxuyanların tərəfini saxlayacaq. Çiçəklənən iki surəni, Əl-Bəqərə və Ali İmran surələrini oxuyun. Çünki qiyamət günü onlar iki bulud və ya cərgələrə düzülmüş iki qatar quş kimi gəlib, özününkilərinin tərəfini saxlayacaq. Əl-Bəqərə surəsini oxuyun. Çünki onda xeyir, bərəkət. Onsuz isə peşmançılıq var. Həm də sehirbazlar onunla bacara bilmirlər. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kim Bəqərə surəsini oxuyarsa onun evində bərəkət olar, oxumazsa sonda peşman olar. Odur ki, çalışın evinizdə çoxlu Quran oxuyasınız. Dördüncü fəzilət yenə Quran ayəsidir. Biz kitabı sənə hər şey üçün bir izah, müsəlmanlara da doğru yol göstəricisi, mərhəmət və müjdə olaraq nazil etdik. İndi bir özünüzə sual verin. Necə deyə bilərsiniz ki, biz doğru yoldayıq? Ancaq Quran-ı Kərimi oxuduğunuz təqdirdə bunu deyə bilərsiniz. Quran oxumayan adamın bunu deməyə haqqı yoxdur. Qurandan xəbəri olmayan insan deyə bilməz ki, mən doğru yoldayam. Doğru yolu əyri yoldan necə fərqləndirirsən, necə ayırd edirsən? Əgər sənin Quranda olanlardan xəbərin yoxdursa. Beşinci fəzilət. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, bu Quran bir ipdir. Onun bir ucu Allahın əlində, digəri də sizin əlinizdədir. Yəni onu oxuyan, onu əməl edən insanların əlində. Ondan möhkəm yapışın. Siz ondan möhkəm tutduqca heç vaxt zəlalətə düşməz və əsla həlak olmazsınız. Hədisin əks anlamından nə başa düşülür, qardaşlar? Kim Quran oxumazsa, zəlalətə düşər və həlak olar. Altıncı fəzilət. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, qoy Quran oxuyan adam onun vasitəsilə Allahdan dünya və ahirət nemətlərini istəsin. Həqiqətən vaxt gələcək, elə insanlar ortaya çıxacaq ki, onlar Quran oxuyacaq və buna görə insanlardan əvəz, muzd istəyəcəklər. Möcüzəyə baxın, qardaşlar. Dünya və ahirət ruzisini Allahdan istəmək üçün Quran-ı Kərim vasitədir. Ən gözəl vasitə. Yedinci fəzilət. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, hər hansı bir cəmaat Allahın evlərindən birində yığışıb Allahın kitabını oxusa və onu bir-birinə öyrətsə, onların üzərinə sükunət nazil olar, rəhmət onları bürüyər, mələklər öz qanadları ilə onları əhatəyə alar və
Allah onları öz yanındakıların, mələklərin yanında yad edər. Əslində bu hədisdə 4 fəzilət zikr edilir. Allah Subhanahu wa ta'ala möminlərin qəlbinə rahatlıq, sükunət nazil edir. Onların hamısını bağışlayır, mələklər onları qoruyur və ən möhtəşəmi də Allah onların adını çəkə-çəkə mələklər yanında onları yad edir. 8-ci fəzilət Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, qiyamət günü Quran gəlib onu oxuyan adam üçün ey Rəbbim ona bəzək ver deyəcək və dərhal həmin adamın başına kəramət tacı qoyulacaq. Sonra o ey Rəbbim onun bəzəyini artır deyəcək, onda ona kəramət əbbası giydiriləcək. Sonra o ey Rəbbim ondan razı qal deyəcək və Rəbbi ondan razı qalacaq. Sonra ona belə buyurulacaq. Oxu, yüksəl, hər bir ayəyə görə sənin gözəlliyin artacaqdır. İstəmirsiniz ki, qiyamət günü məhşərdə saysız hesabsız insanların arasında kəramət tazı, kəramət əbası ilə fərqlənəsiz? İstəyirsinizsə, Quran oxuyun. Başqa bir rivayətdə Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü Quran gəlib sahibinə buyuracaq, oxu, yüksəl, dünyada oxuduğun kimi avazla oxu. Çünki sənin mənzilin dünyada ikən oxuduğun son ayənin yanında olacaq. Nə qədər oxumusansa, qardaş, o qədər ucalacaqsan. Odur ki, çalış, çox oxuyasan. 9-cu fəzilət Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Quran oxuyan və onu əzbərdən bilən adam möhtərəm və mütü mələklərlə eyni dərəcədədir. Çətinlik çəkə-çəkə daim Quran oxuyan isə 2 qat artıq savab qazanır. Onuncusu Rasulullah sallallahu aleyhi ve sellemin hədisi deyənə buyurur ki, kim Allahın kitabından bir hərf oxusa, buna görə 10 savab qazanır. Ancaq Bismillahirrahmanirrahim deməklə 190 savab qazanırsan. İndi gör, bütün Quranı oxuyanda nə qədər savab qazanırsan. Heç nə etmədən, yüz sərf eləmədən, maddiyyat sərf etmədən, sadəcə dili tərpətməklə. 11-ci fəzilət. Rasulullah sallallahu aleyhi ve sellem buyurur ki, ən xeyirliniz Quranı öyrənən və onu başqalarına öyrədəninizdir. Fikir verin. Müsəlmanların ən xeyirlisi Quranı öyrənib onu başqalarına öyrədəndir. 12-ci fəzilə yenə Rasulullah sallallahu aleyhi ve sellem hədisində buyurulur ki, Quran qiyamət günü havadarlığı qəbul olunacaq şəfayətçi həm də çatdırdığı xəbərləri təsdiqlənəcək xəbərcidir. Kim onu önünə alarsa, yəni onu oxuyub əməl edərsə, Quran onu cənnətə aparar. Kim də onu arxasına atarsa, ona əhəmiyyət verməzsə, o onu cəhənnəmə sürükləyər. 13-cü fəzilət. Rasulullah sallallahu aleyhi ve sellem buyurur, İnsanlar arasında Allahın əzizləri vardır. Bilirsiniz, sahabələr xeyirə can atan insanlar idi. Xeyirli bir işi eşidən kimi onu əməl edərdilər. Odur ki, dərhal soruşurlar. Kimlər də olar, ya Rasulullah? Soruşurlar ki, həmin o əzizlərdən olsunlar. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, Quran əhli, yəni onu oxuyub, ona əməl edən kimsələr. Onlar Allahın əzizləri və onun ən yaxın dostlarıdır. 14-cü fəzilət rivayət edir ki, bir nəfər Əbu Səid el-Xudri radiyallahu anhın yanına gəlib, mənə nəsihət et, dedi. Əbu Səid el-Xudri radiyallahu anhı da ona görən nə cavab verir? Sənin soruşduğunu bir zaman mən Rasulullah sallallahu aleyhi ve sellemdən soruşdum. O da mənə belə buyurdu. Sənə Allahdan qorxmağı nəsihət edirəm. Çünki Allahdan qorxmaq hər bir xeyrin başıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem demək istəyir ki, təqvasız əməl qəbul olunur. İnnəmə yətəqabbəlullahu minəl-müttəqin.
Allah yaxşı əməli ancaq müttəqilərdən qəbul edir. Davam edir Rasulullah sallallahu aleyhi ve sellem. Həmçinin sənə Allah yolunda vuruşmağı tövsiyə edirəm. Çünki bu, İslamdakı abidlikdir. Diqqət edin, Rasulullah sallallahu aleyhi ve sellem demək istəyir ki, mücahidlər əsil abid insanlardır. Ha belə sənə Allahı zikr etməyi və Quran oxumağı tövsiyə edirəm. Çünki bu, göydə sənin üçün bir rahatlıq, yerdə isə adının təriflə zikr olunması üçün bir səbəbdir. Və nəhayət, bizim cəm etdiyimiz sonuncu, 15-ci fəzilət, Rasulullah sallallahu aleyhi ve sellem buyurur, hər kim gecə namazında 10 ayə oxuyarsa, qafillərdən sayılmaz. 100 ayə oxuyarsa, itaətkarlardan hesab olunur. Və nəhayət, 1000 ayə oxuyarsa, olduqca çox savab qazanır. 10 ayə nədir, qardaşlar? Nədir ki, bunu müsəlmanlar bugünkü gün eləmir. Gecənin axır üçdə birində, sübh namazına 20 dəqiqə qalmış, qalxıb cəmi 3 rükət, sadə şəkildə, Ələ surəsi, Kəfirun surəsi, bir də İxlas surəsi, oxsa qafillərdən sayılmayacaq. Qafillər barədə bizim ayrıca bir xütbəmiz var. Ona qulaq assaz görərsiz qafillərin necə pis aqibəti var. Allah yanında qafil insanların heç bir yeri yoxdur. Cəmi 10 ayı, 100 ayı oxsanız, itaətkarlardan, yəni Allahın müti qullarından, mələklər dərəcəsində olan qullarından sayılacaqsınız. Və nəhayət 1000 ayı, yəni Quranın 6-da 1-ni, 6-da 1-ni, oxsaz, bunu da bizdən əvvəlkilərin hamısı riayət edərdi. Sahabələr və onlardan sonrakılar buna riayət edərdilər. Niyə? Olduqca çox savab qazanmaq üçün. Bilirsiniz, Quran oxumaq o qədər gözəl əməldir ki, insana bu həyatda ömrünün sonuna qədər xoşbəxtliyi nəsib edir. Baxın, İbn Abbas radiyallahu anhına deyir. Deyir ki, Quran oxuyan adam ömrünün ən rəzil çağına yetişməz. Yəni, qocalsa da Allah Taala onu rəzil etməz qocalığında. Allah onu qoruyar. Ümumiyyətlə, Allahın bizi qocalığımızda da qoruması üçün Peyğəmbər sallallahu aleyhi ve sellemin bir gözəl duası var. O dua ilə hamımızın adından Allaha dua edib deyirəm. Allahumma inna nəuzubikə minəl buxli və nəuzubikə minəl cübni وَنَعُوذُ بِكَ مِنْ أَنْ نُرَدَّ إِلَى أَرْذَلِ الْأُمُورِ وَنَعُوذُ بِكَ مِنْ فِتْنَةِ الدُّنْيَا وَعَذَابِ الْقَبْرِ Allahım, yoxsulluqdan, qorxaqlıqdan və ömrün rəzil çağına yetişməkdən sənə sığınırıq. Ha belə dünyanın və qəbir fitnəsindən sənə sığınırıq. Abdullah ibn Məsud radiyallahu anhu da Quran barədə gözəl bir söz söyləyib. Bunu qulağınızda sırğa eləyin. Deyir ki, hər kim Allahı və onun rəsulunu sallallahu aleyhi və səlləmi sevdiyini bilmək istəyirsə, qoy baxsın, əgər Quranı sevirsə, onu oxuyursa, demək Allahı və onun rəsulunu sallallahu aleyhi və səlləmi sevir. Əgər oxumursa, demək onun Allaha və rəsuluna sallallahu aleyhi və səlləmi olan sevgisi ya olduqca azdır, ya da ümumiyyətlə yoxdur. Tabiinlərdən böyük bir şəxsiyyəti misal çəkmək istəyirəm sizə. Bütün dünyanın tanıdığı, əksər insanların sevdiyi, 5-ci xəlifə sayılan Ömər ibn Abdüləziz, rahimahullah, cəmi 2 il 5 ay ərzində insanların sevgisini qazanıb. Necə? Xəlifədir. Dövlət işi ilə, dünya işləri ilə məşğul olduğu halda boş vaxtlarını sərf edirdi nəyə? Quran oxumağa. O qədər çox Quran oxuyurdu ki, o qədər onu çox sevirdi ki, ömrünün sonunda, ölüm yatağında, ölüm bihuşluğu gəldikdə, həmin vaxt ağıl dərk eləmir danışdığını, dediyini. Ömər ibn Abdüləziz, rahiməhullah isə dayanmadan Quran oxuyur. Nəhayət, sanki hiss edir ki, artıq ruhu bədəndən çıxacaq. Yanındakılara, ailəsinə və ən yaxın dostuna
Otaqdan bayıra çıxmağa xahiş edir. Dostu deyir ki, axırda mən çıxdım və qapını bağlayarkən baxdım ki, əli ilə işarə edib deyir, gəlin içəri, gəlin içəri. Biz bilmədik kimi ilə danışır. Lakin qulaq verib, eşitdim ki, təkrar-təkrar bir ayəni oxuyur. Bir ayəni ancaq. Təkrar-təkrar oxudu və o ayəni oxuya-oxuya vəfat elədi. Allah subhanət hələ buyurur həmin ayədə. Tilkə dərul əxiratu nəcəluhə lilləzinə lə yuridunə uluvvan fil ardı və lə fəsədə və l-əqibətu lilmuttəqin. Biz o ahirət yurdunu, yəni cənnəti, yeryüzündə təkəbürlük göstərməyən və fəsad törətməyən kimsələr üçün hazırlamışıq. Gözəl aqibət də müttəqilərə məxsusdur. Bir gözəl hadisəni də xatırladım sizə. İbrətamiz bir hadisədir. İbrahim ibn Bəşşər rahimahullah rəvayət edir ki, Fudeyl ibn İyadın oğlu Əli ibn Fudeyl rahimahullah həmişə Quran oxuyarkən ağlayarmış. Bir neçə ayə oxuyur, hönkür-hönkür ağlayır. Davam edə bilmir. Hətta bir gün atasına xahiş edir. Deyir ki, atacan, mənim üçün dua elə. Allah mənə ömrümdə isə olmasa bir kərə Quranı başdan axıra qədər rahat şəkildə oxuyub tamamlaya bilim. Atası oğlunun imanı ilə, təqvası ilə fəxr edirmiş. Bir gün İbrahim ibn Bəşşər rahimahullah deyir ki, atası ona dedi ki, keç qabağa namazı sən qıldır. Dedi ki, atacan, mən axı qıldıra bilməyəcəm. Qəst edir ki, ağlayacam, özümü saxlaya bilməyəcəm. Atası dedi ki, sən qıldır, elə sənin qıldırmağın bizə xoşdur. Keçdi qabağa, başladı oxumağa. Qurandan nəhayət gəlib Ənam surəsinin 27-ci ayəsinə çatanda həmin ayədə Allah subhanahu taala buyurur: "Vəlau tara iz vukifu alannari fəqalu ya leytana nurad və la nukezzib bi ayati rabbina və nakuna minəl mu'minin." Günahkarların cəhənnəmin qarşısında dayandırıldıqları zaman kaş dünyaya qayıdardıq və Rəbbimizin ayələrini yalan saymayıb möminlərdən olaydıq dediklərini görərdim. Bu ayəni oxuyandan sonra dayanır və başlayır hönkür-hönkür ağlamağa. Ağlayır, özündən gedir. Atası əvvəlcə elə fikirləşir ki, uşaq həmişəki kimi çox ağlayıb özündən gedib. Özünə gələcək və namazı davam edəcək. Lakin baxırlar ki, özünə gəlmir. Namazdan çıxırlar, yaxınlaşırlar ki, uşaq vəfat edib. Bu dövrdə elə bir müəmmini rast gələ bilərsinizmi ki, Quranı oxuyub Allah qorxusundan ürəyi dayanıb ölsün. Nəinki ölmək? Quranı oxuyub ağlayanlar varmı? Nəinki ağlayanlar? Heç Quran oxuyan varmı? Hamını şeytan yoldan çıxarmağa çalışır və əksər müsəlmanlar da onun hiləsinə uyur. Bir gözəl misal da çəkim, yadıma düşmüşkən. Keçmiş zamanlarda nəsx edən cihazlar yox idi, indiki dövrdəki kimi. İndi məsələn, Quran-ı Kərim çap eləmək istəyirsən, minlərlə çap elə insanlara payla getsin. O dövrdə elə deyildi. O dövrdə bir Quran kitabını yazmaq üçün, birincisi, yazan adam hafiz olmalıdır ki, səhvsiz yazsın. İkincisi, onun xətti gözəl olmalıdır. Necə gəldi, yazıb o kitab kimi cəmiyyət arasına çıxara bilməz onu. Üçüncüsü yazandan sonra o dəfələrlə yoxlanmalıdır bir neçə hafiz tərəfindən. Sonra o kitabı hörmətlə kiməsə hədiyə edirsən ki, onun oxuduqca savabı sənə yazılsın. Bir nəfər mömin ömrünü buna sərf edir. Ömrü boyu neçə-neçə elə nüsxələr yazır, hədiyə edir. Ömrünün axırında yenə oturub öz evində Quran-ı Kərimi nəsx edərkən birdən ürəyini tutur. Qələmi qoyur kənara deyir ki, öz-özünə, Əlhəmdülillah, əgər bu mənim sonumdursa, nə gözəl sonluqdur bu sonluq.
Və vəfat edir. Allahu akbar. Belə insanlar olub tarixdə. Allah subhanahu teala onlara necə yaşayıblarsa, elə də sonluq nəsib edib. Allah bizim sonluğumuzu da gözəl sonluq etsin. Muaviyyə ibn-i Murra rahimahullah deyir ki, mənə elə bir kişi göstərin ki, gecələr Allahın huzurunda ağlasın, gündüzlər isə möminlərin qarşısında təbəssüm etsin. Hanı o kişilər, qardaşlar? İndi gecələrə yatıb, gündüzlər isə kişilərə sifət göstərən dırnaq arası kişilər var. Sifət göstərən. Bəzilərinin sifətlərinə hətta zəhərmar yağır. Salam vermək istəmirlər adama. Allah onların hamısına hidayət versin. Bunun da səbəbi nədir? Quran oxumamaq. Gecə namazına qalxıb Allahın qarşısında ondan bağışlanma diləməmək. Yaxşı, bəs Quranı necə oxuyaq ki, onun şirinliyini dadaq. O qədər insanlar var ki, necə gəldi, tez-tez Quranı oxuyur. Quranı aram-aram yavaş-yavaş oxumaq lazımdır. Ərəb dilini bilənlər onun mənasını dərk edək də oxumazlar. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, 3 gündən tez Quran oxuyan adam onu başa düşməz. Və necə ki, Ayşə radiyallahu anh xəbər verir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem Quranı 3 gündən tez xətm etməzdi. Və nəhayət, bu nəsiyyətimizin sonunda Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bizə öyrətdiyi mühtəşəm bir dua ilə hamımızın adından Allaha dua etmək istəyirəm. Allahümme inna ibaduk, əbnəu abdik, əbnəu amətik, nasiyyətuna biyədik, madin fīnə hukmuk, adlun fīnə qadauk, nəsəlükə bi kulli ismin huvələk, səmməytə bihə nəfsək, av ənzəltəhu fī kitabik, av əlləmtəhu əhədən min xalqik, av istəğfərtə bihi fī ilmin qaybi indək. أن تجعل القرآن ربيع قلوبنا ونور صدورنا وذهب همنا وجلاء حزننا. اللهم biz sənin qulunuq. Qulunun oğluyuq. Kənizinin oğluyuq. Yəni valideynlərimiz də sənin qulundur. Bizi idarə etmək sənin əlindədir. Barəmizdə verdiyin hökm yerinə yetəndir. Bizə yazdığın tali ədalətlidir. Sənə özünə verdiyin və ya kitabında nazil etdiyin, yaxud yaratdıqlarından kiməsə öyrətdiyin, yaxud da öz yanında olan qeyb elmində saxladığın, özünə aid olan hər bir adla yalvarırıq ki, Qur'anı qəlbimizin baharı və köksümüzün nuru et. Üzüntümüzün aradan qalxması və kədərimizin getməsi üçün səbəb et. Subhanək Allahümme və bihəmdik. Əşhədu ən lə iləhə illə ənd, əstəğfiruka və tubu iləyik.